Sokar Azərqaz Tesalat Birliği vətənin bütövlüyü uğrunda canından keçən şəhidlərimizin ailə üzvlərinin, qazilərin, bu qəbildən olan əhali kateqoriyasına aid şəxslərin müraciətlərinə hər zaman xüsusi həssaslıqla yanaşır. Şəhid ailəsinin Sokar Azərqaz Tesalat Birliyinə ünvanladığı məktub əsasında fərdi evin qazlaşdırılması üçün 76 mm diametrli metal boru ilə 130 metr qaz xətti, küçə qaz xətti çəkilmişdir. Gördüyünüz kimi işlərimiz davam edir. ...60 metr 20 millimetrlik boru ilə ev daxili xətt çəkilir. Gördüyünüz kimi sayğı quraşdırılmışdır. Bununla da şəhid ailəsinin etdiyi müraciət qısa zamanda həllini tapıb.